Year end of year dedikdə isə biz artıq belə də xanada mövcud olan tarixin yerləşdiyi ildə olan son gününü təqdim etmiş olacağıq. Bunun üçün öncə formatı dəyişərək bizə çaşdır çaşdırmasın. Date seçək. Replace qaranti edirəm ki, əlavə bir fill açılmasın, burada əlavə step açılmasın. Deməli, tarix sütunundan mən year seçib end of year desəm, artıq gördüyümüz kimi həmin ilin son günlü təqdim edəcək, hansı ki 31.12.2020 və 31.12.2021-ci il tarixlərini bizə təqdim etmiş olacaq. Yer bölməsi ilə bitirdiq və keçək mals bölməsinə. Malsda deməli, hansı ki yerdə olan 3 eee punktla deməyolar ki, eynidir. Hansı ki il, ilin başlanğıcı, ayın başlanğıcı eləcə də months bölündə də ay və ayın başlanğıcı, ayın son günü olaraq seçimlər var. E, biz onları eyni şəkildə görmək istəsək, məsələn, sütunu zəmində seçirəm. Months desə martıb mənə həmin ayın, e, belə deyir, rəqəmli, ki, ay belə də rəqəmli ifadə əsaslı ki, 1-ci ay, 2-ci ay, 3-cü ay, 4-cü ay və s. kimi geri dönüş vermiş olacaq. Eləcə də e, başlanğıç və son başlanğıç ayın başlanğıcı və ayın son tarixləri ilə e, belə deyək il məntiqi ilə, ay məntiqindən işləyib ki, bizə göstərmiş olacaq. Əlavə məsələlər burada date in mass və name of mass, hansı ki, ayda olan günlərin sayını və ayın adını bizə təqdim edir. Məsələn, biz seçsək date in mass, bu zaman bizə həmin aylarda olan günlər, hazırki 28, 29, 30, 31 olaraq geri dönüş var. Biz ki, 2020-ci ildə fevral ayı 28 gündən ibarətdir. 21-də daha doğrusu 2020-ci ildə 29 günən ibarət idi. 21-ci ildə isə 28 gündən ibarət olduğu üçün məsələn burada 4 seçki ayı artıq bizim qarşımızda görünür. Hansı ki, bizim cədvəlimizdə yalnız 2020 və 2021-ci illər mövcuddur. Digər məsələ isə, month desək, name of month isə artıq həmin belə deyək ayların adı bizim qarşımıza çıxır. Yəni nəzər ki, month dedikdə biz yalnız ayın rəqəmlə ifadəsi həm yəni, ikinci, üçüncü ay olaraq göndərdiksə, bu artıq name of month dedikdə biz ayların adını da həmçinin görmüş oluruq. Gördüyünüz kimi aprel, avqust, dekabr, fevral, mart, may, noyabr və s. və illəxir kimi düzlüşdə biz artıq bunları görürük titnə bitirdiq. Daha doğrusu mod bölmə ilə bitirdi. Keçək kvata bölməyə isə. Kvata bölmə isə rüb olaraq ifadəsidir ki, hansı ki burada da görürük 3 seçim var. Necə ki il seçimində bu mövcud idi 3 seçim. Burada da bizə həm neçənci rüb olduğunu, rübün başlanğıcını və rübün son tarixini verir. Sürətli şəkildə məsələn kvata 7 desəm, artıq mənə təbii ki 4 rüb seçimi gələcək. 1-ci, 2-ci, 3-cü rüb. Məsələn mən burdan seçirəm oktyabr ayına artıq e, qarşıda görüş oktyabr ayı 4-cü rüb olaraq qiymətləndirilib. Bu səbəbdən noyabr. Yəni noyabr ayında qeyd etsəm, yenə də 4-cü rüb olaraq qiymətləndirilmiş olacaq. Eləcə də e, həm e, il, həm də ay seçimləri də olduğu üçün rübdə də start up quarter və end of quarter var ki, bunda məsəl stat quarter seçsək, məsəl birinci rüblü neçənci günlə başlayır, hansı gündən başlayır onu göstərir. Məsəl 3-cü rübü seçsək, göstərəcək ki, ayın 1-i iyul tarixindən artıq bizim 3-cü rübümüz başlamış olur. Filtradan qaldıraq.